da bugün tamamlandı. Neler baş verir Qəbələdə? Kubok oyunundan sonra da klub prezidenti Talih Heydərə bildirmişdi ki, büdcə artmayacaq ki, nəinki azalacaq. Düz azalma deməmişdi, ən azından demişdi büdcə artmayacaq, belə qalacaq və bu o deməkdir ki, burada iki bir neçə səbəb oldu. Düzdür, Rəşad Sadiqov əslində Qriqarçukla bağlayırlar, biraz yaş məsələsi problemi. Ancaq bunun alternativi düzdür, Elvin Məmmədov kimi deyirlər ki, o Qəbələyə keçəcək yaxın günlərdə. Ancaq bu qədər oyunçu gedib və hələ çox az sayda oyunçu gəlib. Yəni bu əsas oyunçular da çoxsu. Zeniyovu götürək, Subotici götürək, Sadiqovu götürək, Kvekvesiri xüsusilə qeyd olunmalıdır. Gürcüstan milli komandasında üzvüdür. Belə oyunçulara itilən komanda, Avroliqaya gedən komanda yəni bu boşluqları necə dolduracaq? Yəni bu siyasət necə başa düşüləndir Qəbələdə? Nə ilə əlaqələndirmək olar bunu? Baş məşqçi istənilən halda artıq hətta baş məşqçinin özü ilə də bağlı müəmmalardır. Amma bu barədə bir qədər sonra. Baş məşqçi ilə bağlı müəmmanı klub rəhbərliyi, komanda ilə bağlı da müəmmanı artıq baş məşqçi məncə yaxın vaxtlarda izah verməlidir, izahat verməlidir ən azı. Çünki Qəbələ sanki Azopiç və Qapıçı da getsə, Qəbələ tamamilə dağılmış bir komanda təsiri bağışlayacaq. Yəni orta xətt komandanın əsas gücü, ürəyi orta xəttidir. Orta xəttində Kvekve kimi dirək oyunculardan biri artıq getdi. Sonra Subotic hücum gətirmişlər ümid kimi. Əvvəl komandada kifayət qədər böyük deyək ki. Düzdür, bu il çox tənqid olundu. Yəni əvvəlki Subotic ikinci deyildi. İkinci qayıdışı komandaya adaptasiyası yerində deyildi. Həm də deyəsən Qriqarçukla münasibətlər yerində deyildi o futbolçu ilə bağlı. Ona görə o da biraz təsir edirdi. Teodu, Zeniovdu, yəni komanda sanki tamamilə bəli yarpaq tökümü baş verib orada, amma komanda necə yığılacaq və bu qısa müddətdə necə yığılacaq, necə hazırlıq keçəcəklər, Avropa Liqasında planları nədir, yəni böyük sual işarəsi altındadır bütün bu vəziyyət, bütün bu deyək ki, bəndlər. Qəbələdən böyük ümid gözləyirik, çünki 2 il ardıcıl 4 mərhələ adlayaraq qrup mərhələsinə düşüb və şirinlikləndirib bütün azarkeşlərini, bütün Azərbaycan futbol azarkeşlərini. Bu ildə hamı artıq Qarabağ və Qəbələdən uğur gözləyir, ən azı qrup mərhələsi gözləyir. Bu il heç olmasa 1-2 mərhələ adlamasa, yəni böyük mənfi mənada hədəfə gələcək klub və bu da arzulanan bir şey deyil. Kubokun finalından sonra, yəni Naxçıvandakı Qarabağla Qəbələ arasında Kubokun finalından sonra klubun rəhbəri Talih Heydarov bildirdi ki, yəni işarə verdi ki, komandanın büdcəsi artmayacaq. Bilmək olmur, bu büdcənin artmamağına görədir komandadakı bu əsas oyunçuların gedişi, yoxsa heyəti söküb yenidən yığırlar. Keçən il belə bir hal olmuşdur. Məsələn, mən birinci versiyaya daha çox inanıram. Yəni, hələ ki daha real o görünür. Kvekvesir məsələsində də bildirdi ki, bir qədər artıq məbləğ. İstənən halda, əgər futbolçu oynayırsa, etimad qazanırsa, onun artıq pul istəməsi, yəni normal qarşılanmalıdır. Yəni, o müzakirə olması bir mövzu deyil. Futbolçu, o bəli, yəni futbolçu ömrü qısadır və harada sərfəli təklif olunur, yəni onu qoyuruq ki, müzakirə mövzu deyil. Amma Qəbələnin keçən ildə belə bir hal olmuşdu. Qəbələ gözlənirdi ki, nəyəcək böyük sual altındaydı, Qəbələnin heyəti necə quracaq, Avropa Liqasına bağlı planlar nədir? Son anda çox uğurlu, yəni Azubişdi, Teovixdi, Bagali Dabodu, belə oyunçular birdən-birə transfer elədilər və onlar Avropa Liqasında göründü ki, Qəbələ məli başlayır, yaxşı oyun oynayır və birdən-birə yenicə gəlmiş oyunçular bir-birindən tam yaxşı anlaşa bilirlər. Yəni, belə deyək ki, Qriqarçuk çox yaxşı bir komanda formalaşdırdı qısa müddət ərzində. Və həm də Qriqarçuk elə bir tip məşqçilərdəndir ki, çempionat tipli oyunlarda yox, olimpiyat sistemi oyunlarda özünü daha yaxşı doğruldur. Biraz o barədə, o istiqamətdə pozitivəm ki, yəni Avropa Liqasında mərhələ adlaya bilər Qriqarçuk. Yəni özünü hədəfə, komandanın klubu bəli, və özünü pis nədə hədəfə gətirməz. Amma istənən halda heyət bu qədər bəli, itki varsa, yəni böyük yerini dolduracaq. Rəşad Sadiqov alandan çəkmədir, amma məncə elə əsas itkilərdən bir dəməsi olacaq. Çünki Rəşad həm müdafiənin mərkəzində oynayır. Hər yerdə sınayır Qriqarçuk. Dayaq yarı müdafiəsində oynayır da, hətta hücumda ən çətin günlərində belə, yəni komandanın istənilən mövqeyində oynayıb. Yəni komandanın artıq belə deyək, həm azarkeşlərin sevimlisi, bir simvollarından birinə çevrilmişdir Rəşad Sadiqov. Və Qriqarçukla bağlı da